Cennet meleğiyle. Cennetten gelen meleğiyle. Allah'ın möcüzəsi, cennet meleğiyle. Biz Azərbaycan xalqı bir ölüb min dirilənlərdənik. 44 günlük vətən müharibəsi şəhidi Musa Məhəmmədovun ailəsində iki qat sevinç yaşanır. Belə ki, şəhid qəhrəmanımızın əkiz, bacı və qardaşı dünyaya gəlib. Oğlan uşağı qəhrəman qardaşının adını daşıyacaq, qıza isə Alisa adı verilib. Ailə əkiz övladları möcüzə hesab edir. Deyirdim, müharibə tərəfində belə olacaqdı. Deyim ki, bala sən, yəni, mən onun 3 ay saldatı olmağına baxmayaraq, mən deyirdim ki, sən, yəni, çox elə uputun yoxdur, amma deyir ki, ata, yox, niyə ki? O, əslən, özüm dağ kənddən olduğuma görə bu dağ zonasına gidib gəldi, biraz sərbəst gəlirdi, sərbəst hərəkətli idi. Deyir, asa, deyir, məndən heç vaxt narahat olma. Musa haqqında, valla, nə qədər danışsam da, qutarası şey deyil. Bundan sonra da Musa'nın adını yaşatacaqlar, olan davamçısı var. Onun kimi vətənə, millətinə, elinə can yandıran bir evladılar, hər ikisi mənə elə gəlir ki. Musanın ölüm biz üçün şəhidliyi deyərdim, ölüm demərəm, çünki şəhidlər yaşayır. O nə qədər biz üçün ağır idi, onun şəhidliyi xəbəri, onun gəlişi biz çox ağır idi. Biz bax şey deyəmək olar ki, həyatdan sönmüşdü, soymuşdu. Övlad itkisi ağır idi. Biz həyatdan sönmüşdük, yaşamaq belə istəmirdik. Amma yenidən Allahın möcüzəsidir. Bunlar bizə Allahın belə bir möcüzəsidir. Və bunlar bizə, mən deyirəm ki, şəhidlərin bizə göndərdiyi cənnətdən mələklərdir. Və bu günləri mən hətta gedib görəndə ki, bu sırf Musa yoxşayır. Mən sevindiyimdən o qədər ağlamışdım ki, mənə Allah tezdən Musanı verdi. Hazırda balaca fidanlar özlərini yaxşı hiss edir və heç bir problemləri yoxdur. Qeyd edək ki, vətən müharibəsi şəhidi Musa Məhəmmədov ailənin yeganə oğlu evladı olub. 2002-ci ildə Qubanın Zərdabi qəsəbəsində dünyaya göz açan Musa, 2020-ci ilin oktyabrın 2-sində Goranboy rayonunun Buzluq kəndi istiqamətində hərbi tapşırığı yerinə yetirən zaman şəhidlik zirvəsinə ucalıb. O ölümündən sonra vətən uğrunda Kəlbəcərin azad olunmasına görə və hərbi xidmətlərinə görə medalları ilə təltif edilib.